soruşma hardansan, acığım gelir. Çöreğin dostunam bölenlerdenem. Yıkılan görende kolundan tutan, sevinen görende gülenlerdenem. Çok cefa çekmişem yetenden ötürü, bazen peşman oldum ötenden ötürü. Anam tef sevdiği vətəndən ötürü ağlayıp gözünü silenlerdenem. Kulam karşısında qanan kəslərin, qənimiyəm zatın danan kəslərin, içində qovrulub yanan kəslərin deməmiş dərdini bilənlərdənəm. Qulaq as Kamilə, çox şükür ki olub. Əsil türk oğluyam, babam türk olub. Bir cənnət köşədən çıxıb tərk olub, mən də 93-də gələnlərdənəm. Aman Allah, heç bilmirəm hardayam. Çaşdırıb ağlımı kələhlər mənim.